Selamun aleyküm, değerli kardeşlerim, değerli bacılarım. Uca Allah Teala günümüzü, gecemizi xeyli bərəkətli eləsin. Uca Allah Teala dualarımızı qəbul eləsin. Həqiqətən də gözəl bir söz. Ondan başqa yönələcək kimin var? Yəni Allahdan başqa. Rəbbimizdən başqa dua edəcək başqa kim var ki? Onu da itirsək, Rəbbimizdən uzaq düşsək, bu dünyada qazanacağımız hansı bir şeydən önəmli ola bilər ki? Rəbbimizdən uzaq düşməklə insanın qəlbi daralar, şeytan isə sevinər. Bir çox zaman, yaxşı ki, elə filan istədiyim baş tutmadı demirik mi? Həqiqətən də insan çox tələskən və çox zəif varlıqdır. Buna görə də Allaha güvənərək ona etimad etməkdən başqa bir yolumuz yoxdur. Baxın, İbn-i Qeymin gözəl bir sözü. Qəlbdə elə bir dalğınlıq vardır ki, onu yalnız Allaha tərəf yönəlməklə yox etmək olar. Qəlbdə bir vəhşət vardır, qaranlıq vardır. Onu yalnız Allaha təklikdə Allahla ünsiyyət quraraq, dərdləşərək, bol-bol dua edərək yox etmək olar. Yəni, qalxmışsan gecə namazına, dərdini Allaha ərz edirsən. Qəlbdə bir hüzün vardır ki, onu yalnız Allahı tanımaq, sevinci və səmmi qəlbdən Allahla münasibətlə yox etmək olar. Qəlbdə bir həyəcan vardır ki, onu yalnız Allaha sığınmaqla yox etmək olar. Qəlbdə bir həsrət yanğısı vardır ki, onu yalnız Allahın əmri, qadağası, qəza və qədərinə razılaşmaq və onunla görüşəcəyi günə qədər səbr etməklə söndürmək olar. Həqiqətən də gözəl bir söz. Allahdan başqa yönələcək kimimiz var? Allaha bağlansa xoşbəxt olacaq. Allaha bağlı olsa xoşbəxt olacaq. Qəlbimiz rahat olacaq. Uca Allah hər zaman bizləri müvəffəq eləsin xeyir işlərdə. Dualarımızı qəbul eyləsin, sıxıntılarımızı aradan qaldırsın. Hər zaman Rəbbimizə təvəkkül edən qullarından olaq. Bu dünya həyatı qısadır, axıb, üzüb, keçib, gedir. Rəbbimizə bağlı olsaq, uca Allah tərəf bizləri müvəffəq edəcək. Allahım, sən bizləri müvəffəq elə, sıxıntılarımızı aradan qaldır, dərdlərimizə çarə ver. Allahım, bizləri hər zaman qəlbən sənə bağlı olan qullarından eylə Allahım. Bizi qoru, ailəmizi qoru, evladlarımızı qoru, sıxıntılarımızı aradan qaldır Allahım. Amin.